Salam, hörmətli tamaşaçılar və dinləyicilər. Yazın ki, oxuyaq verilişi növbəti buraxılışı ilə efirdədir. Əgər biz vətəndaşlarımızdan Azərbaycanda fəaliyyət göstərən media orqanları və televiziya kanalları haqda soruşsaq, başlarını bulayaraq əksərindən narazı olduqlarını ifadə edəcəklər. Görəsən, buna səbəb nədir? Bu səbəblərin ən mühümlərindən sayılacaq bir neçəsi barədə Məmməd Süleymanov bir neçə il əvvəl senzura, gizlətmək üçün danışmaq zamanı adlı yazısında yazıb. Sizə həmin yazını təqdim edirik. 2001-ci ilin yayının söhbətidir. 7 gün qəzetində ən çox axtarılan 10 beynəlxalq cinayətkar haqda Amerika Birləşmiş Ştatları Federal Təhqiqatlar Bürosunun siyasını dərc etmişik. Çoxu müsəlmandır. Başlarına 1 milyondan 5 milyon dollara dək pul qoyulub. Bir neçə gün keçir. Redaksiyaya 2 nəfər təşrif buyurub. Redaktorla görüşmək istəyir. Ata və oğuldur. Uzqar rayonlardan birindən gəliblər. Suiqətçilər kimi pıçıltı ilə danışırlar. Qəzeti açıb oradakı bəlli yazını göstərir və fotolardan birinin barmaqlarını tuşlayıb bir-birinin sözünü kəsərək deyirlər. Bu bizim qonşumuzdur. Qəhqəhəni qarşımdakılara təhqir sayaraq özümü bir təhər saxlayıram. Və onlara mənə yox, başqa ünvanlara müraciət etməklərini məsləhət bilirəm. Çətinliklə yola salıram. Kör peşman gedirlər. O atoğul üçün canilərin tutulmasına vasitəçi olacaq şəxslərə vəd edilən məbləğ, şuuru altında toplanıb qalmış illərin haradan pul qazanaq sualının sublimasiyası idi güman ki. Ya da ola bilsin qonşu ilə illərin soyuq münasibətlərinin nəticəsi. Ancaq hadisəni xatırlamağımda fərqli səbəb var. Nəsə elə gəlir ki, onlar bir 10 il tez doğulmuşdular. Bugün redaksiyaları gəzsəydilər, tamam başqa münasibət görərdilər. Hansı münasibət? Redaktor bilə-bilə ki, qarşısındakı ya çarəsiz sadəlövlər, ya da banal yalancılardır və hər iki halda da bölüşdükləri informasiya yalandır, əlinə-əlinə sürtüb, əla manşetlər var deyəcək, iki işçini çağırıb birinə atoğu ilə müsahibəni, digərinə isə rayona gedib həmin dırnaqarası terrorcu qonşu haqda yazmağı tapşıracaqdır. Bəs necə? Başlıqlar da hazırdır. Ən qorxulu terrorcu Azərbaycanda. Qəzetimiz Afşın düşmənini Azərbaycana tapdı. Ata oğlun beynəlxalq terrorcu haqda şok açıqlamaları və s. və ilaxır. Bir sözlə, azından 2 həftəlik manşet yazıları. Nə olsun ki, ata oğul cop basır, onların o fağır qonşusu isə andama etmək məcburiyyətindədir ki, dəvə olmadığını sübutu yetirsin. Nəticədə, oxucular qrimsiz klonadanın seyircisinə çevrilir, ata oğul ələ salınır, potensial dırnaqarası terrorcu infarkt həddinə çatdırılır, qəzət isə mövzunu istismar edib bitirdikdən sonra ya sadəcə unudur, ya da yüngülvari səhv etdiyini boynuna alıb, məsələni qapayır. Yazılacaq yazılarda qətiyyən həqiqət payı yoxdur, ancaq tiraj namini hamını, o ata oğlu da, onların günahsız qonşusunu da, bütün oxucuları da ələ salmağa, dolamağa, təhqir etməyə dəyər. Başa düşürsünüzmü? Yox, onda gerdə qalmışsınız ki. Heyf ki, 21-ci əsr Azərbaycan kütləvi informasiya vasitələri bütün yaramaz yolların ən yaratmazını seçdi. Burada şayə şayənin belindədir. Heç bir sosial, siyasi, mədəni, marisi yük daşımayan ən əcaib xəbərlər qəzetlərin və telekanların sevimlisidir. Neqativin tirajlanması peşəkarlıq və reportyorluq sayılır. Hamısı da dırnaqarası söz və məlumat azadlığı bəhanəsi altında edilir. Güya ki, dəhşətli qəza baş verib, 2 nəfər xəsarət alıb, tipli psevdə məlumatı Levitanın səsi ilə təqdim etmək TV-kanalların sərbəstlik və operativlik göstəricisiymiş. Və hətta əvvəllər qəddar, yaramaz dövrlər vardı ki, bu cür azad jurnalistikaya mani olur, əsl həqiqətləri oxucuya, seyirciyə çatdırmağa qoymurdu. Məsələn, Sovet mətbuatı. Nəticədə cəmiyyət obskurantizm içində boğulur, Werther sindromunun qurbanına çevrilir. Neqativ məlumatları əldə etmək üçün dırnaqarası jurnalistlər o qədər enerji sərf edirlər ki, bu enerjidən dəfələrlə azı hesabını tamamilə fərqli, aktual, problematik, sual qoyan, marifçi materiallar hazırlamaq olardı. Ancaq yox, məhz indiki patoloji vəziyyət norma kimi sırınır, bu nekrofiliyanın çirkli portallardan eşələnməyi və şayəbazlığı yeni dövr jurnalistikası kimi qələmə verirlər. Nəticə isə cəmiyyət üçün qorxulu da yox, dəhşətlidir. Doğrudanmı kütləvi informasiya vasitələri üçün mövzular bitib, məhz şoudan, şayədən danışılmalı və yazılmalı, kriminal və deviasiyalar təbliğ olunmalı, aktuallıq isə 100-cü plana keçirilməli idi. Başqa yolu yoxdur və bu qaçılmaz zərurətdir.
Əlbəttə ki, yox. Sadəcə hazırki idarəçilik formasına məhz indiki mətbuat uyğun gəlir. Yəni, yaranmış vəziyyət sosial sifarişin yox, aşağıların yox, yuxarıların istəyinin məhsuldur. Bu yolla senzura formalaşır. Bəli, yaranmış biabırçı vəziyyətin səbəbi senzuradır. O senzura ki, rəsmən yoxdur və addım başı onun rəsmən yoxluğu böyük uğur, demokratiyanın təntənəsi kimi qələmi verilir. O isə var, həmişə yaşardır və onun funksiyası Sovet Sosialist Respublikası İttifaqı illərinin rəsmən olan senzurası ilə daban-dabana ziddir. Fərq də bundadır. Baxır, senzura kimin tərəfindən və hansı məqsədə tətbiq olunur? Bundan asılı olaraq biz ya savadlı, mədəni, mütərəqqi, düşünə bilən cəmiyyətə sahib olacaq, ya da indiki qapqara, depressiv, savadsız mühiti qazanacaq. İllərlə əvvəllərdə nitqin, dilin, savadın saxlanması və yayılmasının iki əsas vasitəsi vardı, kitablar və televiziya. İndi ikisi də qüvvədən düşüb. Kitablar oxunmur. Üstəlik, hər kəsin kitab müəllifi olmaq imkanı yaranıb. Televiziyasa baxanlar çoxdur. Deməli, bugünkü reallıqları göstərməyən televiziya, bugünkü dəyərsizliklərin göstəricisinə çevrilir. Sanki hansısa anti-müsabiqə keçirilir və müəyyən istisnalarla maksimum savadsız, maksimum sırtıq və maksimum utanmaz qızqədələri müsabiqədən kənar işə qəbul edirlər. Onlar da bu özündən razı fizionomiyaları, mənadan məhrum qırıldatmaları, neoplazmla dolu danışıqları ilə seyirciyə təlqin edirlər ki, televiziya, aparıcılıq, səviyyə elə budur. Onlardır. Onlar kim olmaqdır? Azəri telekanların dinləyəndə özünü avtovağzalda yaxud bazarda hiss edirsən. Eyni leksikon, eyni nitq manerası, eyni sözlər. Televiziyada hər şey yoxdur və heç nə var. Burada sosial mövzuda veriliş deyəndə ev məişət qırğınları nəzərə tuturlar. Siyasi veriliş deyəndə adi Azəriyə heç bir isti soyuğu olmayan beynəlxalq siyasət anlaşılır. Elmi veriliş deyəndə falçılar, cindarlar, hər cür fırıldaqçılar ekrana çıxarılır. Mədəniyyət və incisənət adı altında ekranı elə personajlar zəbd edir ki, Sovet dönəmində onları teleqüllənin 10 kilometrliyinə buraxmazdılar. Ayıbdır. Əyləncə isə şov kəlməsi ilə əvəzlənib. Və 90% hallarda şov proqram dedikdə bacardıqca çox eybəcərlik, intriqa, qeybət anlaşılır. Bu nədir? Dövlətin debilizasiya proqramının icrası. Ona görə də kimsə TV tənqidlərin hədəfə dəyəcəyinə ümid bəsləməsin. TV zəhər var və olacaq. Ona qarşı heç kəs antidot hazırlamaq, bütün bu parazitlərdən ekranı təmizləmək niyyətində deyil. Çünki baş verənlər bugünün Azərbaycanının məntiqindən çıxır. Qəzetlərdə də vəziyyət telekanlardan fərqli deyil. Əksinə, indi televiziyada gördüklərimiz əvvəlcə qəzetlərdə sınaqdan çıxarıldı və yalnız bundan sonra mavi ekrana köçürüldü. Bütün bunlar dırnaqarası azad mətbuatın yox, senzuranın nəticəsidir. Sovet dövründə rəsmən senzura vardı və onun devizini bu cür xarakterizə etmək olardı. İnsanları mənfi əməllərdən çəkindirmək üçün bu əməllər haqda danışmamaq yetərlidir. Bu üsulla neqativin etalona, nümunəyə çevrilməsinin, adiləşməsinin qarşısı alınırdı. Çünki bəllidir, mətbuat və televiziya qətillər törədə, intiharları epidemiyaya çevirə, treklar yarada, dəyərsizlikləri dırnaqarası yeni əxlaq adı altında gerçəkləşdirə, müharibəyə yol aça bilər. Azmı olub bu cür? 1989-cu il Rumun inqilabı məhz ekranda qalaq-qalaq insan cəsədlərinin göstərilməsi ilə gerçəkləşmədimi? Heç kəsin də vezini olmadı ki, bu, güllə yarası alan yox, son aylarda xəstəxanlarda fərqli xəstəliklərdən vəfat edənlərin cəsədləridir. Ekran kadrları yalancı kəlmələrlə seyircinin həm gözlərini, həm qulaqlarını aldatdı. Elə o hadisədən sonra da Gidebor baş verənləri tamaşa cəmiyyətlə adlandırdı. Yaxud Neft Akademiyasında qətliam törətmiş o heyvərə də indiki mətbuatın yetişdirməsi deyildimi? Hər gün, hər saat, illər boyu fasiləsiz olaraq kriminal xəbərlərlə onun psixikasını yeyənlər nəinki qətilləri adiləşdirmiş, həm də ona 15 dəqiqəlik məşhurluğun yolunu təlqin etmişdilər. Öldür və informasiya çevirir. Odur ki, Sovet senzurasından fərqli olaraq, indiki qeyri-rəsmi və daha güclü senzuranı bu cür xarakterizə etmək olar. Real problemlərdən danışmamaq üçün gəlin tamamilə başqa şeylərdən və daha çoxlu danışaq. Bu isə Umberto Eco'nun bir çıxımda söylədiyi kimi, həm susmaq vasitəsilə senzuradır, yəni hakim zümrənin açıqlanmasını istəmədikləri haqda susulur,
həm də küy vasitəsilə senzura, yəni əvəzində negativ, deviativ, əhəmiyyətsiz və saxta bilgilərdən güclü küy yaradılır. Nəticədə, hətta təsadüfən barəsində yazılmış və danışılmış əhəmiyyətli problemi də tezliklə unutdurmaq və gündəmdən çıxarmaq mümkündür. Kim bilir, indiyədək dövriyyəyə buraxılan nə qədər əhəmiyyətsiz məlumatın funksionallığı cəmisi bir gün əvvəl baş vermiş, əhəmiyyətli hadisəni unutdurmadan ibarət olub. Əlbəttə, saysız hesabsız. Uzağa niyə gedək? İsmaillı hadisələrinin gür vaxtında gündəmi Əkrəm əhlisinin daşıqları zəbt etmədimi? Ancaq get-gedə bu dırnaqarası əvəzləyici manevrədə ehtiyac qalmayacaq. Çünki kütləvi informasiya vasitələri nədən danışıb, nədən danışmamağın kəskin sərhədini artıq əzbərləyiblər. Beləliklə, bizə şoubiz, kulinariya, idman, kriminal, təhrifli davranış xəbərləri kimi təqdim edilən küy örtük rolunu oynayır. Yəni, əslində, normal cəmiyyətlərdə nəyə maksimum az yer verilməlidirsə, onlardan maksimum çox danışılmalıdır. Vaxtı ilə qəzet səhifələrinin zirzəmilərində xırda şriftlə verilən informasiyalar bu səbəbdən indi baş səhifələrin papağını iri hərflərlə zəbt edib. Eyni məlumatlar televiziyada da əsas xəbərlərə çevrilir. Üstəlik, bu mənasız informasiyalar yer alan yazılar, təlaş, həyəcan tempi, verilişlər isə aparıcıların vahiməli intonasiyalarla müşahidə olunur. Məqsəd aydındır. Pseudoqalmaqalların küyü vasitəsilə susmaq istədikləri digər hadisələri gizlədirlər. Proses elə təşkil olunur ki, vacib məlumatlar haqda sustuqları gözə çarpmasın və hiss olunmasın. Elə bunun da adını dırnaqarası informasiya azadlığı qoyurlar. Bəs necə? Başına fəlakət gələn, cinayət törədən, başqasını təhqir edən, dəyərsizliklərin təbliğinə girişən hər kəsin informasiya çevrilmək şansını reallaşdıran bu cür açıq cəmiyyəti necə azad saymayasan? Əgər Balakanda 85 yaşlı qoca özünü ağazdan asırsa, ömründə bir dəfə də barəsində danışılmamış bu şəxsin öləndən bir neçə saat sonra informasiya çevrilmək azadlığını necə danasan? Aparıcı isə incik səslə sanki heyfislənir ki, ağazdan yalnız bir qoca özünü asıb, iki qoca olsaydı daha maraqlı olardı. Hələ hər ikisi eyni budaqdan sallansaydı, bu laf sensasiya olardı. Və heç kəs də o yaşda intiharın hansı sosial səbəblərdən qaynaqlandığına diqqət yönəltməyəcək. Olmaz, senzura. Biz mətbuatı, onunla birlikdə isə bütün cəmiyyəti məhv edən senzura şəraitində yaşayırıq. Həmin senzura lazımsız hər şeydən danışmağı stimullaşdıraraq, əhəmiyyətli hər şeydən danışmağı qadağan edir. Və çox az vaxt keçəcək ki, bu ikinciyə ehtiyac da qalmayacaq. Çünki savadlı və ağıllı adamların ifrat defisiti yaranacaq. Debilizatorlar isə yalnız adına uyğun nəsil yetişdirə bilər. De nəsli.